Mən Ağam Əliyev Tohid Əlişoğlu bildirirəm ki, 27-si fevral ayında Zamarov İntiqam Binnətoğlu özünü intihar etmişdir. Elə bu səbəbdən də Suraxanı prokurorluğunda olan Tamerlan bunu öldürənlə əlbir olubdur və bu familiyə əlbir olub. Bu işi örtbasdır etməyə başlamışdı. Ondan da sonra biz də bu işə qarışarkən, yaxın qohumu olarkən, bu işə qarışarkən o bizi müəyyən hədələr gəlmiş, müəyyən qorxularla hədələr zad eləmiş, sizi öldürəcəm, sizi kəsəcəm. Bu Kamil yaşama qəsəbəsində yaşayır. O Müstəntiq Tamirlanla və Rəşid Mahmudovla əlbir olub, bizimlə layiq sözlərlə və yaxud hədələrlə ki, sizi öldürəcək, məhv edəcək, siz bu işdən əl çəkin, bunun axırın bilmirsiniz, biz nədir, nətər deyil. Bax, bu variantla küllü miqdarda pul alıb, həmən öldürənlə. Famil kimdir? Famil yaşamada yaşayan intiqamın qudasıdır, intiqamın qudadılar. Ona görə də bax belə narahatçılıq biz keçiririk, sərbəst gəzə bilmirik həyətdə, qalmışıq bu çıxılmaz vəziyyətdə. Xahiş edirik ki, bunu baş prokurorluq da bilir, hamı bilir, bütün yerlər bilir, müraciətimizi eləmişik. Xahiş edirik ki, bu işə ciddi tədbir görülsün və cinayətkar cəzalandırılsın. Bu famil dediyiniz şəxs deyirsiniz ki, ölən şəxsin, yəni sizin qohumunuzun qudasıdır. Bəli, bəli. Bəs niyə o maraqlı deyil ki, bu cinayətkarın açılması? Səbəb odur ki, onu örtbasdır edirlər. Prokurorla əlbir olub, Tamerlanla bərabər. Tamerlan küllü miqdarda pul olub, o istəyir ki, bu işi örtbasdır edir. Bu famillə münasibətləri var Tamerlanın və Rəşid Mahmudov, həmən onların bir-birinin əlaqələri var. İndi bu işi onlar örtbasdır eləmək istəyir. Bizim də qohumlar, bütün qohumlar istəyirlər ki, bu cinayətin üstü təmiz və layiqli açılsın. Tədbir görülsün. Siz bununla bağlı hansı orqanlara şikayət etmişsiniz? Yəni, baş prokurorla müraciət eləmişik, Vüqar Nəsibova müraciət eləmişik, hətta bizi o yuxarı yerlərə də bıraxıblar, oralarla da görüşmüşük, amma tədbir görülmür. Bəs səbəb nədir? Yəni, bu işdə düğünə düşən məsələ nədir? Düğünə düşən məsələ... İntiharın əsas səbəbi nədir bununla bağlı? Burada düğünə düşən məsələ əsas odur ki, pul ortada oynayıbdır. Bu famil həmən bu adamla münasibəti var, yaxın münasibətləri var. O istəyir ki, həmən işi örtbasdır ilə, yəni heç bir cinayət işi xarakteri olmadığına görə örtbasdır ilə. Bəs sizin qohumunuz, yaxın qohum dediyiniz, intiqam zamanı nəyə görə intihar edir? Yəni bu intiharın əsas səbəbi? O mənmalı intihardır. Onu bütün el bilir, cəmaat bilir, hamı bilir. Ona görə də özün intihar edilir. Oğlu tərəfindən məcbur olunubdur. Yoldaşı tərəfindən məcbur edilərək intihar edilibdir. Buna şərşəbədə sözlər zadəliblər yaşadıblar. Yəni ki, bu belə eləyib. Ancaq onların heç biri məqsədə uyğun olmayıb və ekspertizadan keçib ki, həmən intiqam təmiz adamdır. Təmizliyin təsdiq edib. İndi bu yəni Suraxanı rayon prokurorluğu. Bəli, Suraxan. 125-ci maddə. Bəli, xeyr, Suraxanı prokurorluğunda olan Tamirlan bu işi örtbasdır eləyir. Örtbasdır eləyir, familiyadan əlbir olar və müəyyən qohumlarına da famil vasitəsilə hədə qorxu gəlir ki, sən onları biraz çəkindir bu işdən. Bu variantları yerinə yetirir. Rəşid Mahmudovla bu həmin prokuror. O da həmən rayonda prokurorluqda işləyirdi, Suraxan rayonda. Suraxan rayon prokurorluqda. Hə, bir yerdə işləyirlər də, Müstəntiq də orada işləyir o da. Bəs onun həmin adamla, yəni dediyiniz şəxslə, qohumlar əlaqələrlə? Yox, kənar şəxslə, ancaq orada ortada pul oynayır. Rüşvət alınıbdır ki, bu iş görülsün, bu iş ləğv edilsin. Ləğv edilsin, yəni rədd edilsin də bu cinayəti xitama verək, puluna xitama verək. Famil müstəntiqlə məsləhətləşib ki,
bu işi biz xitama verək, dolsun geçsin, bu da azadlıqda gəlsin. Cinayətkar da 3-4 aydır ki, azadlıqda gəlsin. Əvvəlcədən onda həbs olunmuşdur mu? Yox, yox, həbsiz yoxdur. Bəs sizə gələn konkret hədələr nədən ibarətdir? Əvvəllər hədələr ondan ibarətdir ki, siz o işdən geri çəkilin, siz tələblər edirsiniz, siz cəmat bu işlərə qarışmayın, öldürərik, belə eləyərik, belə eləyərik, siz nahaq yerə bu işə qarışırsınız. Yaxın yəni, qom... nahaq yerə qarışırsınız, deyəndə yəqin ki, ictimailəşdirmədən deyil. Bəli, ictimailəşdirmişik onu. Digər məhbat olanlarla çıxılmışı, bu məsələni... bütün cəmaat gəlb ictimailəşdirmişik onu, yaxın qovumuz olduğuna görə, o namussuzluğu götürmədiyimizə görə, o şərşəbədə həmən ölən intiqamı aid olmadığına görə, ona görə də biz də qarışmışıq işə, baş prokurorluğunda olmuşuq, müəyyən yerlərdə olmuşuq, aidiyyatı orqanlara müraciət eləmişik hər yerə. Siz müəyyən yerlərdə olmuşsunuz, yəni bunun işini müsbət... Hələlik yoxdur. Ona görə ki, Tamerlan imkan vermir bu qamillən. Xayiş edir, köməkdarlıq olsun. İndi bundan sonra kimə müraciət edir? Hər yerə də müraciət edir. Spes kanalında mən orada müraciət eləmişəm. Hətta hələ məni oradan bıraxmırlar ki, sən burada qalmalısın, dəqiq axırına kimi cəz eləməlisən, iştirak eləməlisən. İndi siz ümid edirsiniz mi? Yəni bu məsələlər ictimailəşdirəndən sonra sizə yəqin ki, təzyiqlər olacaq, yoxsa iş yəqin ki, bu bizi hədələr deyil, bu famil ki var, bu biraz o iş, sözlərin, o söhüşlərin, o təhqirlər dayandırsa, aidiyyatı orqanlarda bu işə baxacaq. Tamerlan da o aldığı pulları nə eləyib, nə eləməyib, öz işidir, rüşvətmə o ölüm işinə örf basırıq. Bu rüşvət məsələsi indi qanunla belədir ki, yəni sübut eləməlisiniz. Yəni, yox, subutu bu, subutu bu, subutu bu, subutu budur ki, fakt elə onu göstərir ki, ona görür ki, cinayətkar bu işi eləyibsə, atasına qəsd eləyib, öldürdür, ölübdür, bu adam ölüb, özünü intihar eləyib, bu hansı səbəbə görə çöldə gəzir, açıqlıqdadır. İndi məsələn, elə məsələlər varmı ki, məsələn, siz... Tam onu açıqlaya bilmirsiniz. Var, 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 bəli, müəyyən məqamlar var. İstintaq orqanlarını açıqlaya bilərsiniz. Bəli, bəli, baş prokurorluğa eləyə bilərik, müəyyən orqanlara onu açıqlaya bilərik. Eləmirik ki, bu səbəblər var. Siz baş prokurorun qəbuluna düşməyə cəhd etmişsiniz? Etmişik, etmişik. Amma bizi bıraxmayıblar, o mavinləri ilə görüşmüşük. Onlarla görüşmüşük, deyiblər ki, əlinizdə olan faktları təqdim eləmişik, deyirlər ki, qararın axırın gözləyir. Nə görə, nədir, nədir?